Baş prokuror Kamran Əliyev bugün Fəxri Xiyabanda Heydər Əliyevin məzarını ziyaret etdikdən sonra jurnalistlerin tərtər işi ilə bağlı suallarını cavablandırıb. Baş prokuror deyib ki, tərtər işi ilə bağlı istintak 2017-ci ildə aparılıb. Müəyyən edilən konkret cinayət işləri ilə bağlı işlər başlanılıb, konkret şəxslərə ittihamlar elan edilib, müvafiq məhkəmə hökmləri çıxarılıb və bu iş Ali Məhkəməyə göndərilib. Bununla bağlı ictimaiyyətə ətraflı məlumatlar verilib. Bu işin ətrafında əsassız olaraq hay-küy yaratmaq absurddur. Qeyd edək ki, bir müddət öncə Azərbaycanın hərbi prokuroru Xanlar Vəliyev tərtər işində səslənən işgəncələrlə bağlı iddiaların yalan və nağıl olduğunu bildirmişdi.